Türkiyənin tarixi məkanlarından birindəyik, hansı ki bu tarixi məkan vaxtaşırı olaraq dünya şöhrətli rəssamların əsərlərinə ev sahibliyi edir və onları nəinki İstanbulda, nəinki Türkiyədə, bura gələn bütün dünyadan olan turistlərin izləməsinə imkan yaradır ki, məsələ bugündən etibarən İstanbulda Sokar Türkiyənin baş sponsorluğu ilə azərbaycanlı, lakin bütün dünyada məşhur olan Sakit Məmmədovun belə deyək də rəsim əsərlərindən ibarət olan sərgi açılıb və bir ay müddətinə davam edəcək. Sakit Məmmədov yanımdadır və o bizə bu sərgi ilə bağlayan son məlumatları da verəcək təfərrüatları ilə. Sakit müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. İlk olaraq təbrik eləyirəm sizi. Düzdür, sizin üçün belə deyək də ilk deyil, nə də son olmayacaq. Amma hər halda bu bir belə deyək möhtəşəm əsərlərin nümayişi üçün yaradılan imkandır. Gəlin öncə başlayaq sərginin adından. Sərginin adı nədir və nə qədər əsər burada sərgilər? Sərginin adı Opalizm adlanır. Bu gördüz möhtəşəm bir sarayda, bu yəni çox gözəl bir sarayda nümayiş etdirilir. Burada demək Memar Sinanın qurduğu, yaratdığı topxanədə, bu gözəl memarlıq abidəsinin içində, yəni bu sərgi çox bir böyük bir sərgidir. 160-dan artıq əsər bura gətirmişəm və bu burada nümayiş olunur. Siz gördüyünüz kimi burada necə gözəl dizayn, necə gözəl, hər santimetr artıq burada düşünülüb və gözəl bir ocaqda, böyle, gözəl bir müqəddəs bir yerdə belə bir sərgi eləyirik. Mənə elə gəlir ki, bu günləri o dahi Memar Sinanın, mən burada əlini sıxıram, çünki onun əlinin izi var burada. Mənim də əlim izi o divarlarda asılıb. Sakit müəllim, ümumiyyətlə, bax, burada dediniz ki, 160 əsəriniz nümayiş etdiriləcək. Onlar arasında dünyaca məşhur hansılar var? Hansı əsərləri gəlib görəcək? Xeyli, burada 14 gözəl var, yozulmamış yuxular var, sonra Şahzadə, yatmış mələk, yəni dünyadan qovulanlar və bir çox belə əsərlər var ki, hansı ki burada çox yəni artıq indidən maraq göstərirlər insanlar. Ona görə də yəni mən bura çox maraqlı bir yerdir. Mənim üçün də yəni gözlənilməz oldu. Bəs niyə Opalizm? Opalizm opal daşları. Mən yəni hətta indi mənim əsərlərimi ona bənzədirlər. Opal daşlarına. Opal daşları bilirsiniz də rəngarəng olduğu üçün o rənglər, orada bir rənglər dünyası var. Allahın min illər bundan qabaq yaratdığı o daşlar artıq mən hər kəsə söyləyirəm ki, yəni bu heç bir rəssam bunu kəşf etmir, artıq bu var, ən böyük rəssam Allahdır və yaradıb bu daşları. Bu sadəcə məndə o rənglərdən, amma sujetlər var, yəni burada bir mövzu var, mövzu ətrafında. Məsələn, 14 gözəl, 14 ölkə deməkdir, amma ətrafına baxanda hamısı o daşlardan sanki ibarətdir, bələ. Sakit müəllim, siz təkcə İstanbulda yox, Azərbaycanda yox, Türkiyədə yox, bütün dünyada məşhursuz. Az öncə qeyd etdim ki, hətta Böyük Britaniya kraliçasına da öz əsərlərinizi təqdim etmişsiniz. Bu İstanbulda az öncə də dedim ki, yəqin ki, son olmayacaq. Növbəti dayanacaq hara olacaq və öz əsərlərinizi nümayiş edir? Növbəti Rusiyadır, çünki Rusiya Dumasında artıq gələn ay mənim bir sərgim olacaq. Demək, Dumadan sonra da Puşkin Muzeydə olacaq, Puşkin Muzeyində. Bilirsiniz, Puşkin Muzeydə dünyanın barmaqla sayılası muzeylərdən biridir. Ona görə də bundan sonra hazırlaşıram. Noyabr ayında inşallah orada olacaq sərgi. Kraliçənə növbəti görüş gözlənilmir? Yəni, ölməsəm, qalsam, yəqin ki, görəcəm. İnşallah. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Bəli, Realın efrində Sakit Məmmədov idi, Azərbaycanlı, lakin dünyaca məşhur rəssam və az öncə qeyd etdiyim kimi artıq İstanbulda Sokar Türkiyənin baş sponsorluğu ilə bugündən etibarən Opalizm adlı sərgi açılır və artıq bir ay boyunca bu sərgidə az öncə də rəssam Sakit Məmmədovun qeyd etdiyi kimi 160-a yaxın rəsim əsəri nümayiş etdiriləcək. Real TV-ni izləməkdə qalın.